Herkese selam dostlar. Bugün sizlerle beraber gördüğünüz yeni video karşınızdayım. Bu videomuzda Minecraft Bootcraft çekeceğim. Birinci bölümde yüksek videomuza. Dostlar gördüğünüz yeni bir dünya yarattım. Bir düz dünya yarattım. İşte bize lazım olanlar bir dağıtıcı götürürük. Bakın dağıtıcı eşyalar yazılır. Sonra redstone götürürük. Kırmızı renkte redstone. Bakın beləsini götürüb blok formasında olan yox. Meşale. Meşale yox, redstone meşaləsi götürürük. Bir də baxın belə bu qədər dostlar, Bir də blok götürürük. Məsələn üçün siz hansı blokdan istəyirsiniz seçə bilərsiniz. Mən belə blok götürəcəm. Taş, tuğla. İndi baxın 2 dənə bloku belə qoyursunuz, arada bir dənə yer saxlayırsınız. Belə edirsiniz. Bunu da belə. Və sonra belə uzadırsınız. Bunu pilləkən kimi qoyursunuz bu blokları. Baxın qoyduq. Bir dənə də belə qoyursunuz. Siz nə qədər istəyirsiniz o qədər hündür qoyun və ya yerdən də qoya bilərsiniz. Sonra baxın redstone'u belə edirsiniz. Belə qoyursunuz bunu. Və oldu. İndi bu kibriti, yəni redstone meşalesini bura qoyursunuz. Gördüyünüz kimi o atasıdır. İndi bunu belə eləyək. Bunu da içinə, yəni istədiyinizi qoya bilərsiniz. Mən kar topu qoyasıyam. Ya belə bir şey iksir. Son. Baxın dostlar. İndi bunu buradan qoyaq redstone. Baxın. Gördüyünüz kimi artıq atır. İndi bunları qoyaq. Bunların yerinə ox götürək. Baxın. Məsəl üçün rəngli ox götürək. Bir dəqiqə bunları qoyaq. Bağışlayın, çaşdım. Baxın. Baxın artıq atır. Məncə bu qədər bəs deyir, etdiyi çox. Dostlar, baxın gördüyünüz kimi artıq aldı. Nə qədər çoxlu da. Yəni tok atdı. Dostlar, videomuzun sonuna gəldik. Kanala abunə olub, video like atmağı unutmayın. Sağ olun. Gələn görüşənədək.